Salam dostlarımız, hər vaxtınız xeyir olsun. Qəşəngcənə bizim yığma padlisturlarımız var. Bu hissəsi tən ortaya gedir. Kənar hissələrinə də qəşəngcənə bax beləsinə detallardır. Bu detallar hər biri bu padlisturun kənarına yığılır. Bunun da hardasa uzunluğunu 2 metranı 1 metrə 50 santiyə gətirmək mümkündür. Bu detallar hər biri bu padlisturun kənarları üçündür, yığma padlisturlardır. Bəli, belə bir padlisturlar da istəsəz bizdən əldə edə bilərsiniz. Bax, çox möhtəşəm bir yeni modellərimizdir. Buyurub gələ bilərsiniz. Ondan əlavə belə bizim paduqalarımız da var. Gördüyünüz kimi dekordur. Çox qəşəng bir model sayılır. Bunun sadə hissəsi də var. Küncləri də hazır kəsilmiş variantda olur. Bəli, bu da bizim kantlarımızdır. Müştərilərimizindir. Tovuz rayonu üçün hazırlamışıq. İnşallah Tovuza bunu yola salacağıq bu günlərim. Sizin də yolunuzu gözləyirik. Fərqi yoxdur. Hansı rayon olursa da belə kantları və yaxud da ki bu gördüyünüz paduqaları bütün rayonlarımıza göndərməyə bizim imkanlarımız var. Buyurun gəlin. Sizin yolunuzu gözləyirik. Ünvanımız Şərifzadə 71 Yasamaldır. Sağ olun, gəlin, nə yaxşı ki varsınız. Təşəkkür edirəm hər birinizə. Belə gözəl işlərdən evinizi bəzəyin. Bəli, bəli, gördüyünüz kimi həqiqətən super bir işlərdir. Buyurun.